Birini sevir, çox sevir. Amma cürət eləmir getsin desin ki, mən səni sevirəm, elçi göndər. Deyir, yox, bu mənə verməzlər. Amma elə ürəyində sevir də, çox şiddətli sevir. Birdən eşidir ki, həmin qızı, qız ailə qurub başqa adamla. Həsrət çəkir. Birdən həmin o qızın qohumu gəlir, deyir ki, söz düşür o filan kəsin qızından, deyir o ailə qurdu. Bu da bir ah çəkir. Qohum hiss edir ki, bunun ürəyində ona məhəbbət varmış. Deyir o ailədə hər gün söhbət gedirdi ki, kaş sən gələsən, elçi sən ol, qızı sənə verərlər. Hər gün səni gözləyirlər, deyir, vay kül olsun başıma. Mən gecələr yatmırdım, cürət eləmirdim gedim. Sən demə orada hər gün gözləyirlərmiş. Hər gecə Allah işin gücün atır, işi gücü elə sənsən. Səni gözləyir ki, gələsən, hər halından gələsən, bağışlasın. Sən də ayağı uzadıb yatırsan, onda gözü qalır sənin yolunda. Bunu başa düşəndən sonra həsrət bürüyür adamı ki, vay kaş hər gün gedərdim belə.